Ксусі спонсор Медера госпіталі. Спонсорлар невролог доктор Жаля Гараева, узман доктор офтальмолог Джахид Шахпазов, Айтан Сонсузлух Меркезі, зоб хастелікляру үзрі мүтехэссіз Хэгани Хэсэнов, хэким-косметолог Нигар Султанова вэ Мемрябір психология меркезінің спонсорлығы ілі сэне ахтарырам башлыйыр. Günel'in 24 illik ana həsrəti. Dedi, xoş qədəm xanım, mənim başımı heç kəs sığallamayın. Evlat səhvini yanda valideyn bağışlayır. Biz niyə valideynimizin səhvini bağışlamayaq? Ananın 2010-cu ildə yazdığı məktub ürəkləri dağladı. Sən mənim qızımı gizli axtar, sənə həyatımı verərəm. Belə mən çox məktubu anlamıyorum, hiss edirəm. Doğru deyirsin. Bu sənin ananın. Bu həsrət bitəcəkmi? Bütün xəbərlərə hazırsın. Ölüm xəbərdədir. Yox, məncə olmasa. Günəlin qarşısına kim çıxacaq? Onun bura tez-tez gəldiyi deyilir və hətta sonuncu gün bura gəldi. Birazdan səni axtarıram da. Tanışının ad günü məclisinə gedib yoxa çıxdı. Qorxdum, oraya getməyə təzəm bir də. Milyonçu Mahirin dəhşətli həyatı. Çin o insan üçün, yəni o səhçə baş kəsmək, insanı baş kəsmək kimi bir şeydir. Onu tanıyan məhşur şəxsin şok etirafları. Toyun aparıb şeydi, Mahirlə də əlaqəsi var onun. Tanınmış insanlar qardaşınızı tanıyır. Bəli, bəli, bəli. 27 illik həsrət harada bitəcək? Mahir yaşına görə pis pul görmüş, onun öz pulu özünə düşmalı. Birazdan səni axtarıram da. Tamaşaçılar. Hər kəsi salamlayıram. Gözəl bir həftə sonu sizə diliyirəm. Gözəl xəbərlər olsun. Və ən əsası, gözəl insanlarla, gözəl insanlarla qarşılaşasınız. Niyyəti saf, mərhəmətli. İşini bacaran, işini sevən, özünə dəyər verən, özünə hörmət edən, belə insanlarla qarşılaşasınız. İndi sözün açığı çox çətindir, amma arzu edirəm. Kim arzu etməz ki, mən sadəcə dilək dilədim. Hə, tamaşaçılar, duyan duymayan qalmasın. Artıq bir həftədir sən axtarıram efirdədir. Ona görə də hər kəs ekran qarşısına yaxın əyləşsin. Təbii ki, axtarışlar birinci növbədədir bizim üçün. 15-ci mövsümdə hələ də axtardığımız Rasim Xankişiyevdir. Qeyd edeyim ki, Rasim Xankişiyev İmişlidə itkin düşüb və 9 ayı keçdi, hələ də Rasim axtarılır. Çox təəssüf hissi ilə bu ağrılı anı sizə deyim ki, bir ana üçün olduqca ağır və çətindir övladından 9 ay ayrı qalmaq. Aygül üçün nə qədər ağır olduğunu övlad itkisi yaşayan analar bilər. Və ən böyük arzum bu həsrətin bitməsidir. Ən böyük arzum Aygülün Rasimdən xəbər almasıdır və bütün itkinlər anaların gözləri yolda yığışsın. Rasimin anası Aygülün timsalında. Xatırlayırsınız, Tovuzda 3 nəfər səhv etmirəmsə batmışdı. Kürdə, bəli, gələrkən, yeyib içməkdən belə deyək, gələrkən maşının içərisində 2 nəfər tapılmamışdı, axtarışı gedirdi. Və qeyd edeyim ki, həmən şəxslər də tapılıbdır. Onlar, amma düzdür, cansız bədənləri də olsa, ən azından
anaların gözü yollardan yığılıb da artıq bilir ki balasını harda ağlamalıdır və balasının bir məzarı var, onun məzarı üstünə gedib ağlayır. Artıq o analar, o ərşə çəkilmiş yuxular ki vardı, rahatlıq, narahatlıq ki vardı, indi artıq yer bəlli, ünvan bəllidir. Və o iki balamız da, qardaşımız da nəhayət ki tapıldı və bilirsiniz ki onlar gəlib bizə müraciət eləmişdi. Dəyərli millət vəkilimiz Arzu bəyə də özlərin təşəkkürümü bildirirəm. O da müraciətlər elədi, əlindən gələn kömək elədi. Yaxşılığı heç vaxt unutmamalıdır insanlar. Yaxşılığı unutmayın. Çünki yaxşılığı unudacaqsınız, sizin də yaxşılığınız unudulacaqdır. Yəni, bu bumerangdır, həyat bumerangdır. Mənim dediyim sözü heç vaxt unutmayın. Hər şey qarşılıqlıdır. Etməyin. Sizə qarşı nəsə etməsinlər. Çünki edəcəksiniz, ediləcək. Siz olmasanız da balanıza. Balalar da yazıqdır da, günahsızdır. Qonaqlarımız var. Çox gözəl söz. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Roman Şəmşətli bizimlə birlikdədir. Uzun müddət Türkiyə-Ankara Qazi Xəstəxanasının nevrologiya şöbəsində çalışan Türk Nevroloji Dərnəyinin üzvü, dəyərli nevropatoloqumuz Jali Xamqarayeva bizimlə birlikdədir. Bizim dəyərli cərrah endokrinoloqumuz Xəqani Həsənov bizimlə birlikdədir. Elmir Əkbər bizimlə birlikdədir, dəyərli psixoloqumuz. Həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir və əziz tamaşaçılar, biz başladıq. Bilirəm ki, hər kəs Günelin xəbərini gözləyir. Çünki 24 ildən sonra Günel anası ilə üz-üzə gəlmək istəyir. Düzdür Günel. Əgər sənə desəm ki, anam buradadır, nə dəyişəcək həyatında Günel? Çox şey. Bəli. Məsələn? Ən xoşbəxt insan olaram. Məgər xoşbəxt deyildim. Bir balam var axı. Olsun. Xoşbəxtlik nədir Günel üçün? Aile. Ailəmin olmalı. Anamın yanında olmalı. Günel, sən artıq uşaq deyilsən ki, sən artıq özün anasın. Yəni, mənim deməyim odur ki, sənin ən çarəsiz zamanında səni yalnız başına, həyatın o belə deyə, acımasız həyatın ağuşuna atan ananın yanında yine xoşbəxt olasın. Gec deyil hələ də. Gec deyil hələ də. Yeni qoşulan tamaşaçılar üçün. Sakin gölləri. Günel kimdir? Günel kimi axtarırdı və izləyə qısa xatırlar. Adım Günel'de anam axtarıram. Yani anam haqda heç bir məlumatım yoxdur mən. Bilmirəm kimdir, nəçidir, şəkilini belə görməmişəm. Evdə soruşdum, demədilər. Heç kim demədi, dandılar. Sonra bir bibim var, sağ olsun, o hər şeyi başa saldı ki, yəni belədir də. Yəni atan-anandan ayrılıb, ananı sən 6 aylıq bizim yanımızda qoyub gedib. Nənəm deyirdi ki, atan, hər vaxtsa ananla danışsan, ananı tapsan, yəni məndən danışmadan məni sil. Ana həsrətinə son qoymaq istəyirəm. Bir gün olsun, bir saat olsun, amma bitsin də, yəni, bitsin. Mənim üçün maraqlıdır ki, mənim otağımda niyə əsirdin ki, atam gələcək? Amma mənim tam səmimidir Günel. Sadəcə istəmirin anamaqda. Bir əmin.
O əmin bilirmi ki, sən ananı axtarırsan? Bilir. Hamıdan gizlin. Nənəmin yanında qalırdım. Yəni, atam ailə qurandan sonra da orada qalmışam. Atan gəlib götürmədi mi? Atanın həyat yoldaşı bildimi ki, onun bir qızı bilirdi, var? Bilirdi, bəli. Yəni, heç dedim ki, gəl, kömək eləyim sənə, tap ananı. Çünki o da bir anada, gəlmişdi, uşaqları olmuşdu. Yox, heç demədir. Yaxşı, neçə uşağı var atanın? İki dənə. Kimlə, denən də, oğlan, oğlu, qız? Bir oğlu var, bir də qızı. Yaxşı, ananı necə xəyal edirsən? Çünki bir şəkli belə yoxdur. Zəhmət keç bir insan kimi xəyal edirəm, çünki deyilənlərin heç birini inanmıram. Nə deyirdi ki? Tanış. Yaxşı olmadığını deyirdi. Yaxşı olmadığını. Bunu yalnız atan girdiyirdi də, düzdür. Bəs qonşular ki, tərifliyirdi? Hə, qonşular tərifliyirdi. Sonra necə olubsa gedib, heç getməyin də bilməm. Sənin neçə yaşın olub onda? 6 aylıq olmuşam. 6 aylıq olmuşsan. İndi tutaq ki, atan gelin dediyi doğru oldu. Anan həqiqətən də səni atıbdı. Sən yenə bu fikirdə qalacaqsan. Belə deyim də, xoşqadım hanım. Evlat səhv eləyəndə valideyn bağışlayır. Biz niyə valideynimizin səhvini bağışlamayaq? Nənə niyə? Nənədən soruşmadın mı ki? Nənə, sən bəs? Demirdilər, xoşqadım hanım. Heç nə demirdilər mənə. Mənim heç bir məlumatım yoxdur. Neçə yaşında ailə qurdun? 18. 18 yaş. Özün istəyib ailə qurmuşsan? Belə də istəmək demək olmaz. Necə? İstəmək demək olmaz. Yaxşı, bəs niyə qurdun ailə? Onsuz da zülümlər içərisində idin sən. Dedim, bəlkə ailə qursam, hər şey yaxşı olar. Yəni, canını qurtarmaq. Olmadı sənlə geçən günlərimin dəyərini bilmədim. Sən gittin ya yaşantımın bir anlamı kaldı. Birdən səndən hər kəs imtina eləsin. Bacı, dayı, hər kəs. Eləməzlər, çünki ola bil ki, mənim günahım yoxdur. Bütün xəbərlərə hazırsın. Ölüm xəbərdədir. Yox. Bircə olmasın. Ay, ürəyim. Olmasaydı sonumuz böyle. Mektup vardı orada. Adım. Eşidir beni şahit. Bu suydu. Gözüm yaşarıyor. Yüreğim yanıyor. Olmasaydı sonumuz böyle. Gözüm yaşarıyor, yüreğim kanıyor, olmasaydı sonumuz böyle. Fantastikçinin ve redaktorların dikkatinden yayınan bir şey vardı. Orada en önemli o hatırlatmada, ananın 2010. ilde sen aktarlama başkasının mail adresiyle yazdığı mektup uydu. Ki kulminasiya nöqtəsi o idi ki, əziz xoşqədəm bacı, bilmirəm nə yazım sənə, bir nəfər axtarıram, amma qorxuram, ora gələ bilmərəm, məni öldürər qardaşım, çünki ailəmin heç bir üzvü mənim bir qızımın olduğunu bilmir. Amma bir ana ürəyi deyir ki, axtar qızını tap. Çünki elə hiss edirəm ki, mən tez köçəcəm bu dünyada. Bəli, dostlar, 2010-cu ildə başqasının mail adresindən yazılan bu məktub. Araşdırdıq həmən vaxt, yazmışıq. Cavab bu olubdur ki, o, məndən xahiş eləmişdi bunu yazma. Sonra isə ayrıldı. Mən artıq onu görmürəm. Və onu heç axtarmayında o qədər qorxaq və məsum bir qadındır ki, gəlməyəcək çağırışımıza. Dağıtmayın ailəsini. Bir həyatı var, toxunmayın ona.
Bak, beləcə hər şey bitdi və dayandı. Üstündən illər keçəndən sonra axtarılan o qız bizə müraciət etdi. Hətta o vaxt həyat yoldaşı da ona dəstək verildi. Bəli. Əmin sən axtarmağa dəyər o ailəni. Bəlkə əmilərin, bibilərindən daha da pis olacaqlar. İnanmıram pis olsunlar. İçimdə elə bir inanc yoxdur. Elə bir his yoxdur. Məsələn, dayı, xala. Məsələn, sən o xalanın və ya dayının yerinə, çünki biləsən, ha, onlar... Anan tərəf çox böyük ailə olubdur. Qardaşlar, bacılar, ailə böyük. Məsələn, o xala və ya dayıların yerinə olsan, belə bir şeylə qarşılaşsan, axtararsan? Bəli, axtararam. Sənə xəbərim var. Amma o xəbəri vermədən öncə mən 5-ci gün tamaşaçılara bir söz vermişdim. İldırım Mahir qardaşlarından danışmışdım. Demişdim ki, mən bu axtarışla bağlı təhdid olunuram. Amma buna baxmayaraq, mən bunu efirə verəcəm. Qardaş da təhdiddən geri çəkilə bilər, bacı da geri çəkilə bilər, amma məni qorxudacaq heç bir şey yoxdur, əgər haqq və ədalət, dürüstlük varsa. Nədən qorxum ki, bir də kimisə kimsə ittiham etmir ki, kimsə kimisə öldürür. Və qeyd edeyim ki, bizim bütün danışıqlar hər zaman qeyd olunur. Yəni, telefon danışıqlarımız qeyd olunur. Cəbrailov Mahir Cəbrailoğlu, Cəbrailov İldırım Cəbrailoğlu. Litvada, Vilnius şəhərində daha doğrusu, itkin düşüblər. 1997 səhv etmirəmsə tarixi niyə yazmayıblar? Tarixi qeyd eləyin, itkin düşmə tarixini. Bu insanlar əslində birinci Mahir yoxa çıxır. Mahir çox zəngin olur. Qızıl alveri ilə 90-cı illərdə məşğul olmağın nə olduğunu o illərdə yaşayan insanlar bilir. Ki, 90-cı illərdə topdan qızıl satışı ilə məşğul olan bir adamın nələri var? Gəlin, süjetin ilk hissəsini izləmədən öncə mən Mahir və Yıldırım qardaşlarından birini dəvət edirəm. Amma bərbaşdan elan edim ki, dostlar, mən o qardaşı ilk dəfə tanıdım. Çünki mənə müraciət edən qardaş Akif idi, bacı Sədaqət idi. Bugün nə Sədaqət var, nə də Akif. Amma bu axtarışı dayandırma deyən qardaş studiyamızdadır. Buyurun. Məqsədin araşdırması ilə bağlı keçəcəydim mövzuya. Məqsəd və Çinarə ilə bağlı dayanıram. Çinarə ilə bağlı ona görə qalıram ki, bu məlumatı verim, çünki tamaşaçılar tez-tez mənə yazırlar. Dostlar, mən
Çinarənin anasını və bacısı Aytəni Lənkəranda tapmadım. Bu həftə də orada araşdırma apardım. Məlum oldu ki, Çinarənin bacısı həyat yoldaşından ayrılıb Qəbələyərə gedib ikinci dəfə. Arzu da dövlətdən ayrılıb ikinci dəfə ailə qurub. Yəni, indi mən bu dəqiqə Arzu ilə Aytəni arayıram ki, onlarla birlikdə. Yəni, Çinarən məsələsinin belə uzanmasına səbəb Arzunun hal-hazırda bir insanla, deyəsən, iki uşaqlı dedilər bir insanla yaşaması. Nə oldu? Jale xan gülmək tutdu, siz dediniz ki, yəni. O birisi idisə, Aytən isə çox gözəl bir ailəsi var idi, çox üzüldüm. Çünki çox gözəl bir qaynanası var idi. Aytən, xatırlayırsınız da, Aytənin görüntülərini ver. O qədər möhtəşəm, o qədər gözəl bir ailə var idi ki, mən indi şok yaşadım onu eşidəndə ki, Aytən ayrılıb Qəbələdə ərə gedib. Halbuki mən çox ümid edirdim. Mən elə bildim ki, o bacısı Çinarəyə görə ayrılıbdı. Amma mən düşünürdüm ki, o Çinarəyə görə ayrılıb və Çinarənin axtarışı ilə bağlı. Çünki şok məlumatlar onda da vardı. Amma sonradan ana bir tərəfə dövlət, mənim ümidim artıq dövlətə qalır. Çünki Arzunun yaşadığı dövlət adlı şəxs görüntüləri verək də efirə. Dostlar, biz niyə dövlətin görüntülərini efirə vermirik? Deməli, dövlət söz vermişdi ki, hətta Arzu ilə birlikdə yaşamasam belə, Çinarə mənim qızımdır, mənim namusumdur, mən onu axtaracam. O Arzudur. İndi deyir, ikinci dəfə ailə qurub. İndi Allah xoşbəxt eləsin. Heç bir qadına üçüncü dəfə dər. Hədə dövlətdən sonra ikincidir də. Ay Şahin, dövlətdən sonra də, yəni dövlət iki, bu da üç, yəni ikincidir. Hə. Yəni, bu da Aytəndir. Gözəl gül kimi ailəsi var idi. Neysə, yəni dostlar, mənim dayanmamın səbəbi, mən ümid edirəm ki, Aytənin Qəbələli həyat yoldaşı onu bacısının axtarışına mani olmayacaq. Arzunun da indi bərabər yaşadığı insan bir ananın fəryadına mani olmayacaqdır. Gəlin onu gözləyək və keçək Ağdaşda ilk sujetimizə. O sujetdir ki, bu qardaş və bacı danışır. Qardaş və bacı danışır və bu arada mən qeyd edeyim ki, heç kəs heç kimsəni ittiham etmir. Sadəcə olaraq, Mahir kimdir, nəçidir, dostları, tanışları və yox olmasın. İzləyək. Ağdaşlarının Yenicə kəndi, Cəbrəlov Rafiq, Cəbrəlovlu. Qardaşım Mahir İldırım, Cəbrəlov Mahir, Cəbrəlov İldırım. Mahir böyük qardaşımdır, İldırım kiçik qardaşımdır. 1997-ci ildə bu qardaşım yoxa çıxıb, 2004-cü ildə də İldırım yoxa çıxıb. Bunlar yaşayıb Litvanın Vilnius şəhərində. Hər ikisi oran vətəndaşı olub. Qardaşım Türkiyə ilə əlaqəsi olub, gediş-gəliş o zaman. Bunda orada bir dostu var idi. Həm qızıl işinə baxırlardı, Türkiyədən qızıl aparırlardı ora. Biz aldığımız məlumata görə Litvada, məsəl üçün, Vesna deyilən bir adam var. Bəlkə də ola bilər, adını biraz səhvsə var, amma mələ gəlir Vesnadır. Onun da bir 30 dənə, 2 dənə qızıl mağazası var Litvada. Bunlar aparıb qızıl verirlərmiş ona, vaxtaşırı. Həm ayda bir dəfə, iki dəfə pulunu alırmış. Axırıncı dəfə bu Türk ora qızıl aparanda deyiblər, biraz pulun sonra verərik. Nisiyə də olurmuş da, təbii ki, axırıncı dəfə Türkün pulunu onlar atıb verməyiblər. Türk ora gedəndə Türkün hətta ayağının altından silah da atıblar.
Çin Türk'ü korkutmaktan ötürü Çin Litva'ya gelmesin. Ondan sonra kardeşimin üstüne Çeçenler geldi. Türkiye'den de deyersen, səhv eləmirəmsə, kimse o gelmişdi. Türk yeri qayıdır, öz evine qayıdır Türk. Sonra kardeşimi günahlandırır ki, bu adam belədir, bizi niye tanış edirdi? Bu da deyirəm, benim o normal bir insandır, Qızıl Mağazasında işləyir. Ben dedim ki, yanın dolanın da işləyin. İndiyə kimdən içeri işləmişsiniz? Bir problem yok, indi problem oldu. Ben neyim bu kadar vaxta? Neyse bunlar böyle problem olanda Litva'da. Kardeşim da korkar, korkusundan çıkıp gelir bura. Azerbaycan'a geldi. Bakıda bunun dostu var idi, Fuad adlı bir insan. Hal hazırda aldığım məlumata göre Moskva Sum'da kızıl işine bakır. Fuad bununla danışır, deyir ki, Mahir, ben o şeyi düzük koşmuşam. Seninle hiçbir şey yoktu. Geyi de Litva'ya. O Fuad'la ikisi giderler oran. Oraya gedəndə həmən o Vesna dediyim adam, Qızılda işləyən adamın uşağının ad günü olur. Bu da qardaşım da dəvət edirlər ora, Fuadla ikisi gedirlər ad gününə. Ad günü gecə harasa saat 10 olar, 11 olar, 13 olar. Bu qardaşıma zəng eləyər ki, Fuadı tut saxla, buraxma. Rus dilində danışar. Və danışdığı telefon da Kalinqradda Kudrəç deyilən bir adam var. Ən axırıncı adamda, yani için o insan için, yani o sərçə başı kəsmək insanın başı kəsmək kimi bir şeydir. Hele bir adamın telefonuna zəng olanda bu məhəttəyə qalar ki, bu hara, bu hara. Çünkü bilir ki, nəsə var. Qardaşım özünü çatdırar, həmən bunların yanına gedəndə, gedə görə ki, heç yoxdur. Nə Fuad var, nə qardaşım var. Elə odur, budur, heç bir xəbərimiz olmadı. Axtardıq, Litvaya getdim, Moskvaya getdim. Yani çox axtarmışıq. Bu onun yanında sıxılırdı. Kalinqraddakı adam qardaşımızın nömrəsini hardan alıb ona zəng edə bilər? Çünki Kalinqradda hemen o adam yoxdur ki, bu mənim ikinci qardaşım, onlar eyni haldadırlar. İkinci qardaşım biraz narahat olub. Hansı ki o zəng eləyiblər ki, ona ki, bəli, bəli. Ay, bax buna zəng eləyiblər. Amma bu qardaşım Mahir Ağalış olub, böyük qardaşım Mahir. Mahir yaşına görə pis pul görmüşdü. Onun öz pulu özünə düşmən oldu. Həqiqətən də öz pulunun özünə düşmən olma məsələsi. Pul var, xoşbəxtlik gətirir. Pul var, bədbəxtlik gətirir. Mahirə həqiqətən də öz pulu bədbəxtlik gətirir. İzləyə ikincisi. Mahir 97-ci ildə, İldırım isə 2004-də itkin düşüblər, hər ikisi də avqust ayının 13-də. Təsadüfən mən balaca qardaşımın, İldırımın yoldaşından əlaqəm var. O mənə pis oldu. Dedi ki, mən sənə bir söz deyim. Amma harbisa bir il, iki il danışıram, mənə elə bir söz demirdi. Dedi, mənim qardaşım, Alyonanın qardaşı, İldırımla, balaca qardaşımla bir yerdə yiyib içiblər meşədə. Mən deyir, oradan ayrılanız, İldırımı orada qoyub dostlarından, yəni ayrılıb gəlmişəm evə. Mən haradasa deyir, həmən o uşaqlardan birini tapmışam. Ona sual verdim ki, İldırım hanı? Mən İldırımı sizin yanınızda qoyub çıxmışam da, İldırımdan bir xəbər yoxdur. O da deyib ki, mən sənə 5 ildən sonra İldırım haqqında məlumat verə bilərəm. O 5 ildən də haradasa 4 ili keçib. Onu haradasa mənə təsəlli kimi belə bir dedi. Amma İldırım gedəndə atam elə bir ki, 2003-də rəhmətə getdi. Atam rəhmətə ilinə gəldi İldırım. Dedi ki, mən gedirəm. Mən Mahiri tapmayana kimi Azərbaycana gəlməyəcəm. Yəni, əslində bu qardaşım da ikinci dəfə gedişi Mahiri görür. Sadəcə o adamı gözləyirik ki, görə o bizə nə deyər. 1991-ci ildə Mahir kiçik uşağına kiçik toy edirdi. Bu da elə öz kəndimizə də qapıda. Brilliant Dadaşova da toyun aparıcısı idi.
Ondan sonra Rəhman aktyor idi, tamadalıq edirdi. İnsanlar qardaşınızı tanıyırmı? Bəli, bəli. Olar, mənim qardaşım hamısı tanıyırdı. Zöhrə Abdullayev, Allah rəhmət eləsin, qardaşımdan çox yaxşı idi. Allah dünyasını rəhmət eləsin. Rəhmətli rejissor Ələsgər var idi. Bu Xumar xanımla necə münasibətdir? Antalya'dan Mahir ona oradan ev aldılar. 100% Mahir almışdı o evi də. Xumar xanımın yəni belə pul yadı yox idi. Yəni o, Mahir Xumar xanıma ev alıb apardı ora. Bəli, bəli, getdilər ora. 27 ildir Mahir, 20 ildə İldırım. Mən tutuq dedim. Siz bilin ki, gün bəy gün mən tac ağırlaşıram. Mənim üçün çox çətindir. Bəlkə də deyərsiniz ki, niyə indi? Mən o gücü toplaya bilmirdim. Mən atam Mahir dəhşə çox istəyirdi. Mahirdən sonra atam elə bil ki, heç çox yaşanmadı. Atam elə bil ki, reyportda öldü. Anam da yaddaşını itirdi. Yəni ki, çox çətindir. İnansız, mən 27 ildir göz yaş tökürəm, gözüm elə yoldadır. Çox çətindir, çox. Yəni, bir siz hazır deyildir. Mən inanın ki, xoş gedəm xanım. Mən sizin verişə baxanda, mən yemək yiyəndim, mənim göz yaşlarım boş qaba tökülürdü. Bax, inanın Allaha, mən qardaşlarımın 6 qardaşım var. 6-sını da mən çox istəyirəm. Heç birə də qıyıb deyə bilmirdim. İnanırsınız, mən o qardaşlarıma Quran oxutdururam. Amma heç bir qardaşım ürək eləyə bilmir. Mən qəbirsanlıqda molla dalıyca qaçıram. İki qardaşlarım bilməsin. Deyirəm ki, dayı, mən qardaşlarıma Quran oxutdurmaq istəyirəm. O günah deyil ki. Deyir, qızım, yox. Quran ölüyə də var, diriyə də var. Mənim atam can verəndə deyirdi ki, atam işi can verən gün idi. Elə ancaq atam qapıya baxırdı. Deyirdi ki, ox bala, ox bala, bala başa bala. Bunu deyirdi atam. Atamdan o, siz inanırsınız deyirlər ki, insan can verəndə haradasa yaxın ölmüşlərin adını çəkin. Siz inanın bunu birinci dəfə də deyirəm ki, mənim gözüm, anam mənim qucağımda rəhmətə getdi. Anama da baxdım, atama da. Heç biri Mahir İldırım demədilər. Heç biri. Mamam da yaddaşını itirmişdi, baxırdı telefonuma, deyirdim, belə baxırdı telefon, əlini vururdu, dudağına vururdu. Deyirdim ki, mama, kimdir? Belə eləyirdi, deyirim, beni öpürsəm. Deyə bizimkilərdəndir da, yax tanıyırdı, yax deyirdi, nəvələrimdir da. Anam da yazıq, cahil qadın idi da yazıq. İnanırsınız, xoş qədəm qanım. Mən Mahir itəndən sonra 5 il mən heç bir toya, xeyr işə getmədim. Mən əl qaldırıb oynamadım. Mən o böyük qardaşımın qızının toyunda atam rəhmətli gəldi ki, ana, oyna. Söz söhbət olur, deyirlər ki, oğlan tərəf razı deyil, deyə oynamırlar. Oyna, Mahir sağdır, Mahir sağdır. Mən onda qardaşımın qızının toyundan başladım. Oynayıram, indi də nəsə oynayıram. İnanırsınız, gəlib otururam. Deyirəm ki, öl ay sədaqət, öl. Sən niyə qaldırıb oynayırsan? Sən iki dərək zaman qardaşın itir. Yəni, mən sizdən istədiyim odur ki, qardaşlarımı qurban olun, mənə tapın. Qardaşlarıma demişəm, mən ölənə kimi, Mahirdən İldırımdan bir xəbər oldu, oldu. Olmasa, mənim başdaşıma, Mahirdən İldırımın, birini sağıma, birini soluma qoyun. Çünki xoş qədəm xanım, biz başa düşməzdik qardaşlarım. Yox, qızım, yox. Yəni, mən öləndən sonra mən bu qardaşlarım unutulacaqdır. Mən onlar həyatda silinməsin deyə deyirəm ki, mənim qoy başlaşımda qardaşlarımın şəkil olsun. O qəbir sandığa gələnlər desin ki, ay balalar, Allah sizə rəhmət eləsin. Deməli dostlar, mən biraz öncə dedim, Novosibirskdə Məqsədin ölümü ilə bağlı araşdırmalarımız vardı, amma bu araşdırmanı daha öncə mən saldım, yəni çünki səbəb var.
Əlimdə gördüyünüz bu məktub bir an öncə qardaş üçün gözyaşı tökən bacının məktubudur. Məktubda yazır: Mən Məmmədova Sədaqət Cəbrayıl qızı, qardaşlarım Cəbrayılov Mahir Cəbrayılov İldırımın axtarışına görə Xoşqədəm xanıma müraciət etdim. Sujet çəkildi. İndi isə axtarışdan imtina edirəm. Düzdür, qardaş? Bəli, bəli, düz. Sizcə niyə imtina edib? Mənim bacım bir 5 gün bundan qabaq gəlmişdi bura. Gəlmişdi ki, görüşə çıxsın. Bacıma təhdidlər oldu, mesajlar gəldi, zənglər gəldi, hədələdilər. Dedilər ki, əgər verilişə çıxsan, çıxıb Mahiri axtarsan və ad çəksən, sizi, yəni, necə deyim, yəni, məhv eləyəcəm. Mən 30 ildir şirkət sahibiyəm. Mən adını çəkmək istəmirəm həmən xanımın. Sadəcə olaraq ona demək istəyirəm ki, o mesajların hamısını bacıma atılan mesajlara qulaq asmışam. Mən də qulaq astım. Bəli. Hamısına qulaq asmışam. Hamısında deyirsiniz ki, mən 30 il şirkət işlədirəm. Mənim, siz bilmirsiniz, yəni siz kimlə danışırsınız. Mənim Bakılı qızam, mənim Bakıda güclü adamlarım var. Bəzi-bəzi orqanların adını çəkdi, qurumların adını çəkdi. Və dedi ki, və orada deyir ki, mənim qohumlarım, bacıoğlu, nə bilim, can güdənlər, nə bilim, sizi məhv eləyərəm, süründürəcəm sizi məhkəmələrdə, mənim adamlarım çoxdur. Halbuki siz heç bir kəlmə danışmamışsınız. Bəli, bəli, heç bir. Bacım sadəcə olaraq demiş ki, qardaşımızın dostu, qardaşımızın tanışlarının. Bəli, bəli. Bir sadəcə axtarışa çıxanda, bəli, mən onu deyim, bir axtarışa çıxanda, dostlar, biz birdən-birə getmirik. Bunun dostu, tanışı dəfələrlə sən axtaramdakı axtarışları izləmişsiniz. Məsələn, burada adları çəkilən onlarla adam var. Mahir çox pullu və imkanlı bir insan olur. 90-cı illərdə bu böyük pullara sahib olmaq da hər insanın işi deyildi və bunun tanıdığı bir çox tanınmış insanlar olur. Onlardan biri də, yəni Allah rəhmət eləsin, Zöhrə xanım Abdullayeva. Yəni, məsələn, o görüntülər var. Görüntünü bir verək, ekrana verək. Bayaqki görüntülər var idi. Yəni, yüzü Ələsgər, o da dünyada yoxdur, aktyor. Yəni, mən baxdım, Ələkbər, üzr istəyirəm. O da indi həyatda yoxdur. Allah rəhmət eləsin. Məsələn, Xumar xanımdır, ən yaxın dostlarımdandır. Amma indi bu o demək deyil ki, kimsə bilir ki, Mahir hardadır. Bu axtarışdır, bu axtarışda həmən dönəmləri xatırlamaq, həmən dönəmlərlə bağlı bu araşdırmada ailəyə, bizə kömək eləmək. Çünki Mahir elə belə insan olmuyub. Mahirin yanında bir çox, yəni... Fuad müəllim, bax, oğlandı, Fuad müəllim. Fuad, hə, bəli. Fuad, orada qızıl alveri ilə məşğul olan. Bəli, Geçək sözü var. Soğan yeməmişsənsə niyə mədən göynüyür? Yəni, durduq yerdən məncə heç kim belə narahat olmaz. Bacım... Yəni, məsələn, o toyda bir çox tanınmış sənət adamlar var. Bu toy Ağdaş dolu, belə mi? Bu Bakıda, Bakıda. Bu Bakıda olub. Bu toyda sənət adamlarından kimlər vardı? Rəhməti Zöhrə xanım idi. Brilliant Dadaşova dedi. Adı yadından çıxdı. Rəhman, bəli, Rəhman Əli. Aktyor, aha. Bəli. Bir də Ələkbər var idi, yadında qalan, çox idi, aha. Onlar yadında qalanlardı. Bu Brilliant xanımdır deyəsən. Bu Brilliant xanımdır deyəsən, Dadaşova, hə? Brilliant xanım qardaşımın... İldırımın toyunda idi deyəsən, ya o biri qardaşım. Yox, kiçik toyunda, Mahirin oğlun kiçik toyunda, o Ağdaşda olur. Hə, o Ağdaşdakı toya. Aha. Kiçik toyda olur. Bəli, kiçik toyda olur. Brilliant xanım kiçik toyda olur, Ağdaşda. Demək, kiçik toyuna... Ağdaşa, Brilliant Dadaş olanı aparan adam imkanlı bir insan olur. Bəli, əlbəttə ki, bu həmən dönəmlər. Bax, həmən dönəmdir, bu da Zöhrə xanım. Böyük bir sənətkarı da əgər ora aparıbsa, bu elə belə deyil ki. Bəli, bəli. Bu Zöhrə Abdullayevadır, bax, burada rəqs eləyən. Aha. Deməli, yəni indi, yəni Brilliant Dadaşova kimi böyük bir sənətkarı ora toya dəvət etmək, aparmaq,
Həm də kiçik toya, bunun özü də böyük bir şeydir. Yəni, bu o deməkdir ki, bu adam həqiqətən də güclü bir insan oldu. Bəli. O, Xumar xanımdır, hə, səhv eləmirəmsə. Xumar xanım da kukla teatrında işləyib də daha öncə. Rəhman Rəhmanovdan sonra. Ələkbər. Ələkbər. Yaxşı, qalanlar. Xumar xanım ora necə? Tamam, indi orada Zöhrə xanımdır, Brilliant xanımdır, bunlar sənətçidir, hamı toyuna, tədbirinə çağıra bilər, onlar da gedə bilər. Bəs Xumar xanımı necə çağırmışlar? Xumar xanımı onu bilmirəm, mənim yaşım 17-18 yaşım olu vaxtı. Mən kətdə Ağdaşı toyundan tanıdım. Aparıcı çağırmışdılar. Aparıcılıq eləyirdi. Yəni, yox, yaxın onu bilmirəm. Sadəcə qonaq kimi gəlmişdi. Yox, toyun kasetinə baxanda orada aparıcılıq eləyirdimi yoxsa kim, yox? Xumar xanım? Bəli. Yox, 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 heç yox. Ancaq qonaq kimi gəlmişdi. Yəni ailəvi yaxın ailəvi, dostumuz oldu. Bəli, ailəvi dostumuz olub. Bəli, yoldaşımla gəlmişdi. Aha. Bəli, ailəvi dostumuz olub, yoldaşım yox. Bacım da ona çox yaxın olduğuna görə həmişə Mahir Xumardan yaxın danışırdı. Həmişə görmüşük bir yerdə. Bacım da ona görə neçə dəfə zəng elib Xumar xanıma. Bildirib ki, yəni Mahir, yəni itmişəm. Bu Mahirdir də, hə? Bəli, bəli. Deyirdi ki, bizə kömək elə də, yəni sadəcə bizim fikrimiz onun adını çəkmək. Biz demirik ki, o qatildir. Yəni, mən bir olaraq... dəqiqə deyənim, bacınızı Xumar xanım mı təhdid edibdir? Mən... Bəli, bəli, bəli. Aaa, bəli, bəli. Və qeyd edeyim ki, yaxşı, Mahir bəli, nə işlə məşğul uydu? Bəli. Mahir o vaxtlarım elə qızıl alırdı, satırdı. Mən özüm də orada olmuşam. Oftoboy vaxtı Rusiyadan, Vilnusdan özür istəyirəm. Harasa başqa-başqa şəhərlərə qızıl aparırlar. Aha. Yəni 3 kilo, 5 kilo, 10 kilo, nəsə belə bu işlə məşğul edirlər. Yəni, hətta mənim qardaşım Mahir, yəni bilinir bu, tapmaq olar. 2 dəfə Qarabağa çıxıb televizorda, Şəmkirdə Əlifxan var, Əlifxan qəbirstanlıq da elə bastırıblar, Əlifxan rəhmətə gedib. Amma onunla ikisi bir yerdə böyük bir pul yardım eliblər Qarabağa. Aha, yardım elədilər. Bəli, bəli, eliblər həmişə. Yəni Mahir elə bir insan olub ki, dostuna ad günündə maşın hədiyə eləyirdi. Yəni, o elə bir insan olub. Məsələn, mən bir dənə, deyəsən, kiçik toydu, orada diplomatla pul gəlir insanların başına tökmək üçün bəli. Dollarlardan gedir, ha, söhbət. Bəli, bəli, bəli. O kimin kiçik toydu, Mahirin uşağının yoxsa? Xumar xanımın oğlunun kiçik toydu. Aaa, Xumar xanımın bəli. Oğlunun kiçik toydu. Bəli, aha. Bəli, Xumar xanım da orada olur, həmən oradan gələn. Orada da, orada görsənir, o kadrda var. Yəni, ancaq bir 20-25 nəfər, 30 nəfər ruslardır, nə bilim də, oradan gələn hamısı bir oturdular. Çünki elə həmən o, onda məclisin asaqqalı Mahir olub. Aha, və o diplomatdakı pul hamısı insana... Bəli, bəli, həmən o toyda da o diplomatda pul hamısı... Valla, adamın pulu başına bəli olub. Qısa bir aradan sonra mənim üçün çox maraqlıdır. Məşhur insanlardan da Mahiri tanıyanlar, xatırlayanlar, bilənlər 050-501-01-47-yə zəng edin. Hamının tanıdığı, böyük hörmət sahibi olan milyonlar sahibi Mahir birdən-birə yoxa çıxır. Necə, nətər eşitdikləriniz dəhşətdir. Belə bir yoxa çıxma yoxdur. Onu kim aldadıb Vilnusa aparır və Vilnusda Mahir toydan necə oğurlanır? Cəbrailov Mahir Cəbrailoğlu, Cəbrailov İldırım Cəbrailoğlu. Mahir milyonlar sahibi bilmirəm olub ya yox. Amma gördüyünüz o görüntülərdən deyə bilərəm ki, Mahir həqiqətən də böyük pullar sahibi olub. Mən bilmirəm, mən o kasetə baxdım və buyurun. Zöhrə Abdullayevadır, Mahirlə rəqs edən, Allah rəhmət eləsin. Bu qadın həyatda olsaydı, bəlkə də efirə bağlanıb, Mahirlə bağlı bütün sözləri deyəcəkdi. Rəhman Rəhmanov kukla teatrında çalışıb. Ələkbər əmi kukla teatrında. Rəhman bəy arxada, arxada görürsünüz. Baxın, baxın, bir dənə stop kadr eləyin. Rəhman Rəhmanov da arxada. Brilliant Dadaşova. Brilliant Dadaşova. Və Xumar xanım, Xumar xanım kukla teatrında çalışıb Rəhman Rəhmanovla birlikdə və mən bütün Mahiri tanıyanlardan deyirəm ki, xahiş edirəm sizdən, bizimlə əlaqə saxlayın. Mahirlə bağlı nə məlumatlarınız varsa,
anonimlik korunur. Vilnius'tan bizi izleyenler. Bak orada diplomat gelir, görürsünüz. Şahin onu tekrar görüntü verir. Bu hansı tedbirdi? Bu diplomatla pulun, doların gelişi. Bu uşaq, ha? Bu uşaq deməli Xumarın oğludur, ha? Bəli, bəli. Ha, oğludur, o diplomatı Mahir mi getirir? Diplomatı getiren kimdir? Diplomatı getiren Qara adında oğlan, dostudur. Qara yaşayır mı yoksa ölür? Yaşayır, hal-hazırda Vilnius şəhərində yaşayır. Aha, Vilnius'da Qara bizi izləyirsə, deməli o diplomatdakı pul kimindir Mahirin? Bəli, bəli, teşekkür. Yaxşı, Mahir nə işinə məşğul idi? Qızılla. Bəli, bəli. Bəs Türkiyə ilə nə əlaqə? Türkiyədə orada iş qurmuşdu. Nə iş? Deyirdi ki, axır vaxtları deyirdi ki, biri oradan böyük bir şirkətim var. Yəni orada bir obyekt almışam. Bilmirəm, deyirdi böyük bir şirkətim var. Nə şirkət? Düzdür, həmən vaxtlar. Mənim yaşım biraz belə deyək, elə bir dönəm idi ki, Türkiyədə də, dünyada elə bir dönəm idi ki, rahat idi iş qurmaq. Türkiyənin də həmən dönəmlər, heç mən indi bunu araşdırıram deyə, mən elə bilirdim indiki kimi, ay oturum, ay nə bilim nə. Restoran şirkəti nəsə bir firmanın adını, təzindən açdığı restoranın adı eyni addır. Mən bu məsələ ilə bağlı çox istəyərdim ki, Xumar xanım da, çünki dediklərinizə inansaq, Mahirin yaxın dostlarından da biri, hətta ailəvi qardaşınızın toyunda iştirakını da dediniz. Onun da bağlanmasını efirə istəyirəm. Sözün açığı bizdən getdi, o bir nömrə verdi. Mahir adında bir oğlanın nömrəsini verdi. Dedi ki, Mahir hər şeyi bilir. Mahir kimdir? Mahir, o da dost olub, Moskvada yaşayır. Dostu, o da mı Qızılalveri ilə məşğul olur? O vaxtı mən bilən olurdu, indi yox. İndi başqa işlə məşğul olur. O vaxtı deyəsən, hə. Yəni, tam yadında deyil. Yaxşı, siz 17 bəli. Yaşında olsanız da, Mahirin ən yaxın dostu kim idi? Bak, bunları bir-bir deyin. Bir, Qaranı, əgər pulu etibar edibsə, o diplomatdakı pullar Qara tərəfindən gətirilibsə, deməli, ən yaxın dostlardan biri Qaradır. Vilnusda məni izləyənlər varsa 055-101-0147-yə zəng etsin və anonimlik qorunur. Bəri başdan deyirəm, narahat olmayın. Heç kimsənin adı çəkilməyəcək. Hadisədən xəbərdar olanlar, bu hadisəni xatırlayanlar bizimlə əlaqə saxlayın. Sonra Qara. Yaxın dostlarından biri Qara idi. Yadigar müəllim var idi, aeroportda işləyirdi. Azərbaycanda. Bəli, bəli, bəli. Yadigar. Havalimanında işləyibdi. Bəli, bəli. İncənə o kadrda göstərirdi, göstərə bilərdim. O bir onların hamısının bir qırmızıya almaq lazımdı Şahin. Bəli. Sonra? Sonra Fuad var idi. Fuad? Fuad kimdir? Fuad da bilmirəm. O toya gəlmişdi. Çətdə toyda görmüşüm. Nə işlə məşğul olurdu? O da dedilər qızıl satır. Qızıl satır. Fuad həyatdadır mı? Fuad bəli. Fuad sonra? Bir də Xumar xanım dost olublar, gəliblər, gediblər. Əl çalan Fuaddır, hə? Haradadır? Yadigar bu. Bəli, bəli, bəli. Bu yadigardır. Bəli, bəli, bu kimdir? Onu Fuaddır görsənmədi, onu yaxşı bu görsənmədi, təkrar. Aha. Bəli, bəli, bəli. Ya, o da Fuadıymış. Fuad, onların bəli. Hamısını biz bir-bir sonra... Bəli, bəli, bəli. Yaxın dostlarını deyək. O birisiləri yəni elə tanımıram. Belə, yəni Xumar olan... xanımın həyat yoldaşı ilə mi yaxın idi, yoxsa özü ilə? Nə, o, Xumar belə xanım... ailəvi dost deyirlər. Yox, Xumar gəlçilər. Xanım aktrisa, bu adam da, yəni onların bir-birinə bağlılığı nə idi? Onu tam deyə bilmərəm, amma yaxın idilər, gəlirdilər, gedirdilər. Hər bir şeydə, toyda da özü yoldur ki, oğlunun sünnətində toyda iştirak edib. Yoldaşı ilə gəlmişdi, bəli. Dostlar, bu hadisəni xatırlayanlardan xahiş edirəm. 050-501-0147-yə zəng edin. Deməli, Türkiyədən Fuad Mahir üçün hər ay 25 min dollar gəlirmiş. Mən sizə 90-cı illərdən danışıram. Günlərin bir günü Fuad nə baş verirsə Vilniusda, Mahir Vilniusa getmir. Düzdürmü? Bəli, bəli. Nə baş vermişdi ki, getmirdi?
Nəsə belə mən eşidim, deyirdilər ki, nəsə problem var orada, kimləsə dalaşıblar. Kimləsə dalaşır. Bəli, bəli. Və qardaşım bir, getmirdi, gəlir, getmirdi. Axı bu Vilniusə qorxusundan getmir. Bəli. Amma İldırım adlı qardaşı Vilniusdə yaşayırdı. Bəli, bəli, bəli. Və günlərin bir günü Fuad gəlir. Bəli, Fuad gəlir. Fuadla bir yerdə gedirlər. Fuad nə deyir? Deyir, gedək mən, o, gedək bir yerdə. Fuad deyir ki, Vilniusdəki adamla bəli. Arandakı məsələ bitib, Mahir. Bəli, bəli, bəli. Gəl gedək, toy da var, toyda da iştirak edək. Bəli, bəli. Mahir Fuada inanır, Vilniusa gedirlər. Vilniusda o toyda otururlar. Və birdən qardaşınız İldırıma Kaliningraddan zəng gəlir. O zəngdə nə deyilir? O zəngi tam deyə bilmirəm, onun qardaşım yaxşı bilir, onu bilmirəm. Akif, bilmirəm. O qardaş ki, Akif və bacı qorxudan axtarışlarını geri götürüblərdir. Xoşqan xanım. Bacı və qardaşım mənə dediyinə görə, Kaliningradda, bacım çəkindir, bacım. Kəsdiyi başa söz deyilməyən bir adam İldırıma zəng eləyir. Dərhal tələs Fuad qardaşını yox edəcəkdir. Deyib niyə ki, demirsən onda? Bəli, deyib ki, qorxusuz. Yox, yox, qorxma, onu deyib, onu bilirəm. Prosto zəng eləyəni bilmirəm. Mən elə bilirəm, mənim qardaşım Mahir zəng vurub İldırıma ki. Və İldırım dərhal qaçır həmən toy yerinə. Bəli. Gəlir, görür ki, gəlir ki toy yoxdur. Bitib. Bəli. Nə Mahir var, nə də Fuad var. Və beləcə ondan sonra xəbər Mahir yoxa çıxır. Vilniusda, toyda, Fuadın yanında. Ona görə indi Fuad bəydən rica edirəm. Lütfən bizimlə əlaqə saxlayın və Xumar xanımla bağlantı yaradın. 050-501-0147 əlaqə nömrəmizdir. Bu əsrarəngiz olayın detallarını bilən şəxslərə deyirəm. Anonimlik qorunur. Jalə xanım, gəlin, onu zəng Xumar xanımla. Kukla teatrında işləyir xanım və sonra birdən-birə Türkiyəyə gedir. Mahir itəndən sonra mı, yoxsa Mahir Türkiyədə işə başlayanda mı? Yox, itməmişdim. Hələ onda sağ? Bəli, bəli, bəli. Bu qadın burada işini qoyur, gedir Antalya'ya. Bəli, bəli, onda hələ bir 5-6 ildən sonra Mahirdən sorum, xəbər olunur. Aydındır. Bəlkə də çox, bəlkə də 1-2 il yanında, ən azından. Aşağılarım həddən artıq çox idi. Ağrılar, şiddətli ağrılarım var idi. Yuxusuzluqdan şikayət edirdim. Başımın bir tərəfi ağrılı idi. Olduqca əziyyət çəkirdim. Səhərcə yuxusuz qalırdım. Jalə doktorun yanına gələndən sonra bütün bunlar hamısı mənim canımla kənarlaşdı. Jalə xanım mənə migren diaqnozu qoydu. İşıq, səs, qoxulara qarşı həssiz pis idim. Olduqca indi özümü yaxşı hiss edirəm. Çox həkimlərə gelmişdim. Heç birindən qəti müalicə yaxşı olmamışdı. Jalə həkimin yanına gələndən sonra bütün bunlar hamısı mənim başımdan müalicə eləyəndən sonra uzaqlaşdı. Özümü indi yaxşı hiss edirəm. Çox sağ olsun. Başımda heç bir ağrı yoxdur. Sizdən razı olsun. Əhaliyə belə xidmət etməyin üçün çox sağ ol, Günan. Təşəkkür edək Jailə Qarayevaya və buradan tamaşaçılarıma deyirəm ki, nevroloji problemləriniz varsa müraciət edin. Çünki 19-undan, deməli, 22-si daxil 22-si Türkiyədə olacağım konfransına. Bəli, 19-u 22-si sentyabr arasında Türkiyədə konfransda olacaq. Ona görə də bütün nevroloji problemləriniz, uşaqlarda xüsusilə, uşaqlarınızı da doğru, düzgün, belə deyək, mütəxəssislərə həvalə edin. Jailə xanım həm də uşaqlar üçün ən önəmli peşəkar həkimlərdən biridir. Tikləri varsa, kəkəliyirsə, nitqində, yaddaşında bir problem varsa körpələrinizi, onu belə bəzi, mən eşitmişəm, psixoloqlar həkim adından istifadə edirlər, nə bilim, psixoloq, nevroloq deyil, bunu diqqətlə bilin və ona görə uşaqlarınızı da nevroloqa göstərir. O qərar verir ki, bu psixolojidir, yoxsa nevrolojidir. Buyurun. Bəli, biz ehtiyac olanda yönləndiririk onsuz da. Migren haqqı qısa məlumat verim. Çox şiddətli birincili baş ağrısıdır. Baş ağrı adətən başın bir tərəfində olur. Həmin anda bir çox hallarda ürək bulanma, qaytarma
və bir çox hallarda, daha çox hallarda işıq, səs qoxulara qarşı həssaslıq artır və o qədər şiddətli bir ağrıdır ki, durub hər hansı bir işinə məşğul olmaq istəyəndə ağrı artır və artıq pasient məcbur oldu ağrı kəsici qəbul edir. Buradan bildirim ki, efir izləyən dəyərli izləyicilərimizə ağrı kəsici hər zaman zərərlidir, təhlükəlidir. Vaxtında nevroloqa müraciət edin, miqren ən son protokollara uyğun olaraq müalicə edilir. Və qeyd edin, baş ağrısı, miqren, epilepsiya, baş gicəllənməniz var. Yaşlı insanlarda unutqanlıq var. Epilepsiya, qıc olma, uşaqlarda kəkələmə, tiklər, beyin, qan dövranı pozğunluqları kimi problemləriniz varsa, həftənin 6 günü Jailə xanıma müraciət edin. Almaniyadan gətirilən deməli aparatla dəqiq doğru diaqnozlar qoyulur və müalicə edilir. Təşəkkür edirəm Jailə xanım Qarayevaya. Var mı gələn Jailə xanım üçün? Jailə xanım, nevroloji problemi olanlar, ha, bu arada sən axtarramın adından zəng edin ki, ümumi müayinələrə xüsusi endirimlər var. 050 363 10 02. Bir daha deyirəm. 050 363 10 02 əlaqə nömrəsidir. Xəqani doktora təşəkkür edəcəyəm. Bugünləri yeni başlamışıq da yavaş-yavaş öyrəşmişik, tez-tez təşəkkürlər olsun. Xəqani doktor həftənin 5 günü Bakıdadır dostlar. Yəni zəhərli zob, düyünlü zob, hamiləlikdə zobdan əziyyət çəkənlər müraciət edin. Özdə əməliyyatdan qorxuram, səsim batacaq. Qorxmayın, çünki doktorun yanında bir aparat var ki, o aparatla əməliyyat zamanı səsin batması sıfıra bərabərdir. Rayonlarda da olur bizim doktorumuz. Qeyd edeyim ki, ayın 18-də əziz Gəncə əhli və Gəncəyə yaxın rayonlardan zob xəstəliyindən əziyyət çəkənlər. 18 sentyabr doktorumuz Gəncədə, əziz Mingəçevir əhli. 19 sentyabr Mingəçevirdə gözəl Lənkəran cənub bölgəsinə sevgimi göndərib və deyirəm ki, 25 sentyabr Lənkəran, 26 sentyabr Salyan, 12 oktyabrda sevimli Naxçıvan, sizi sevirəm. 12 oktyabrda da Naxçıvan əhli zob xəstəliyindən əziyyət çəkənlər 050-603-81-82-yə zəng etsinlər. Ayten Sonsuq Mərkəzində aksiyalarımız var. 10 il, 20 il, 30 il uşağı olmayanlar, ağır ginekoloji əməliyyatları olanlar, normal doğum istəyənlər, yəni bir çox ginekoloji əməliyyatlar var ki, o əməliyyatları Ayten xanıma etibar edə bilərsiniz. 050-455-82-82 əlaqə nömrəsidir. Nigar Sultanovanın, bizim Laser Beauty Mərkəzin gözəl doktoru Nigar Sultanovanın yanında aksiyalarımız var. Yəni, ağız ətrafı, göz ətrafı, qırışlar, əl, üz baxımı istəyənlər, Sənaxta Aramın adına müraciət edənlərə 30% indirim var. 051-444-0017 əlaqə nömrəsidir. Bizim dəyərli oftalmoloqumuz minlərlə insanın gözünə nur verən Cahit Şahbazovla yenə də böyük bir aksiyaya start verəcək. İndi birazdan özü onu gəlib elan edəcək. Ona görə gözünüzdə, nə bilim, çəp gözlük, eynəklərdən xilas olmaq, əziz tələbələr, eynəklərdən xilas olmanı Cahit Şahbazova etibar edə bilərsiniz. Katarakta, mirvari suyu, göz dibi qanamaları, şəkər xəstəliyindən əziyyət çəkənlər bilsinlər, o göz dibi əməliyyatlarına da müraciət edə bilərsiniz. 050-805-1515 əlaqə nömrəsidir. Yəni, doktorlarımız bu ildə böyük aksiyalara start verib, hər birinə təşəkkür edirəm. Bugün iki doktorum buradadır, həm Jailə xanım, həm Xəqani doktor. Böyük aksiyalarımız var. Ona görə də nömrələri qeyd eləyin. Var Xəqani doktor üçün gələn zob xəstəliyindən əziyyət çəkən bir nəfər. Sabah neçədə gəlsin doktor? Elə 8-dən iş başındayıq, müraciət edə bilərlər. Aha, aydındır. Aydındır və İldırım Mahir. Deməli, Mahirin itməsindən neçə il sonra İldırım yoxa çıxdı? Deməli, İldırım 2004-də idi. 2004-də. 3 il oradan 4 il. 7 il sonra. Bəli, bəli, 7 il sonra. 7 il sonra. Yaxşı, İldırım gedir həmən toyda. Nə Fuad var, nə də Mahir. Heç kimi görmür. Yaxşı, o toy sahibinə demir ki, mənim qardaşım harada? Orada deyirdi ki, qorxurdum. Onlar o, bir dənə bir söhbət elədi. Dedi, istəmirəm çox, deyir, dərinliyinə gedəm. Onlar çox... Onlara nə nəsə eləmək olmazdır. Dedim, görüm, özü bir nəfər yaxşı, olub tutulub. Mahir, belə başa düşdüm ki, fərqli bir həyat yaşayıb. Hı-hı. Bəs İldırım nə ilə məşğul idi orada? İldırım elə belə özü nəsə alver eləyirdi orada. Paltar, yad belə nəsə. Ancaq qardaşım özü daha doğrusu onu qoymurdu.
başka işlerden meşgul olmamalı. Verin Efir'e onu. Sadece görüntüleri. Ben ana monitordan danışırım. Bel, koy, bel onu koyayım orada. Aa, bu Brilliant Hanım da artık koyayım toyda. Ağdaş'ta da bu. Ağdaş'ta Brilliant Hanım da orada görürsünüz. Bu küçük, sizin küçük, sizdekiyle uşağın küçük toyda. Bel, bel, Mahir'in oğlunun küçük toyu. Aha. Ha, burada artık toydu Brilliant Hanım'da. Yani bir çox məşhurları tanıyıb. Bu adam bir çox məşhurları... Yani bağlantımız oldu mu Şahin? Yaxşı. Bu neçə illərdə? Yani benim için çok maraqlıdır. Mahir yoxa çıxanda onun dostlarından sizə zəng edən, yanına gələn atanın, ananın elə bir insan oldu mu? Olub, yadigar müəllim. Yadigar geldi. Özür istedim, üzülürüm. Fuat müəllim, aeroportta işleyen Fuat müəllim. Yok, Fuat müəllim aeroportta işlemir. Biraz önce dedin ah ki pul, kızıl. Adı yadımdan dedim, bir de geldim. Adı neydi onun, aeroportta işleyen. Yadigar müəllim, yadigar. Yadigar. Bəli, bəli, düz demişim. Yani yadigar. Havalimanında çalışan bəli, bəli. Yadigar geldi. Bəli, bəli. Yadigar hardanıydı, hansı rayondan bilmirsən? Səhv eləmirəmsə, ucardandı deyəsən. Ucardanıydı, bəli. Aha. O gelmişti, bize kendi gelmişti. Bize kardeşinden çok, o hemen o toyda ailesinden iştirak edilir. O kisir toyda, Mahir'in oğlunun kisir toyunda ailesinden iştirak edilir. Ve ailesinden gelmişti bize ki, Mahir'den biz çok yakın olmuşuq. Bizden ne sözünüz, ne isteğiniz, ne lazım olsa yani bize deyin. Aha, yaxşı. Bu, demeli. Ay Rəhman Bey, necəsiniz? Sağ olun, sağ olun, yaxşıyam. Rəhman bəy, eşitdim, tətildəsiniz. Mən elə gəlməmişəm, Bakıda deyiləm. Hə, Allah sizi hər zaman gəzməklərdə eləsin. Çox sağ olun. Rəhman bəy, bilirsiniz sizdən nəyi soruşmaq istəyirəm. Ağdaşda, Ağdaşda 1997-ci ildə yoxa çıxan Mahir adlı şəxsi tanımısınız nə vaxtsa? Valla, mənim indi dostlarım da mənə zəng elədi, verilişə baxırlar. Mən indi biraz var baxıram verilişə. Orada, bilirsiniz də, xumarı tanıyırdım. Dayı Zöhrə xanımı tanıyıram da. Zöhrə, Allah rəhmət eləsin. Xumar xanım sizlə bərabər işləyib də, yəni kukla teatrında işləyib. Bəli, bəli, mənlə işləyib. İndi də yaşayır Antalya'da. Xumar xanım, yəni Mahirlə dost olub, ailəvi, mənim bildiyimə görə yox. Bilirəm, elə Xumar xanım, Zöhrə xanımın dostu idilər deyənə, onlar mənə də götürdülər özlərinə, ora apardılar. Yəni, Zöhrə xanımla Xumar xanım apardı da, siz Mahiri tanımırdınız. Yəni, Mahiri tanımırdınız da, siz Zöhrə xanım və Xumar xanıma görə getdiniz. Rəhman bəy? Rəhman bəy, Rəhman bəy, eşidirsiniz məni? Dostlar, Venüsdə əsrarəngiz bir olay baş verir. Milyonlar sahibi bir gecədə istədiyi şəxsi toyuna gətirdən. Bu adam Venüsdə toyda Fuadın yanından yoxa çıxır. Fuad o şəxsdir ki, Qızıl Ayveri ilə məşğul olub və Mahiri inandırıbdır ki, artıq sənin üçün Venüsdə heç bir təhlükə yoxdur. Mən cavab deyəm, mən səni aparıram ora və Mahir də Fuada inanaraq onunla birlikdə Venüsə gedib. Rəhman bəy? Ay, bəli. Rəhman bəy, bəs Xumar xanımla və Zöhrə xanım sizi apardı, deyirsiniz ora. Xumar xanımın birdən-birə Antalya'ya getməsi necə? Yəni, çünki mənim bildiyimə görə o teatrda çalışırmış. Yox, bilirsiniz, Antalya'ya getməyi deyə bilmərəm, mənə qaranlıqdır. Yəni, niyə, orada yaşayır da, evzad alıb yəqin ki, orada yaşayır. Ay, Allah, ay, Rəhman bəy, o qədər zəngin idi mi Xumar xanım? Necə, necə? Yəni, o qədər zəngin idi mi ki, Antalya'da ev alsın?
Valla bilmirəm necə, bəlkə yoldaşı alıb, mən deyə bilmirəm onu, dəqiq bilmirəm. Aha. Dərin bilmirəm, mən Mahiri məsələn o toyda tanıdım və bir dəfə elə orada da gördüm. Və salam, ondan sonra hə, o evladın toyunu mən aparmışam, tamada bəli. Kimi mən aparmışam o toyu. Bəli, bəli, tamada kimi mən baxdım kasetdə, siz tamadasınız, görüntülərdə bəli. Də var. Aha. Bəli, orada Zöhrə xanım da oxuyur, Brilliant xanım da oxuyur. Yəni, Ələkbər əmi də bizi ilə gedib, deyəsən, səhv eləmirəm. Bəli, bilirəm, bilirəm. Onları bir sənət adamları kimi dəvət edib adam. Onlar da siz də gedəcəksiniz. Orada bəli. Sizi Xumar xanım aparmışdı, eləmi? Bəli, bəli, Xumar xanım aparmışdı məni. Və bütün ansamblı da... Biz, mən apardım elə, mən yığdım apardım. Bir şey bilmək istəyirəm. Bu, oradakı pullar verilirdi, onlar dollarla verilirdi də. Valla, o yadıma gəlmir. Bir də, Rəhman bəy, Xumar xanımın soyadı nə idi? Xumar Quliyeva. Quliyeva Xumar. Yəni, bu orada aktrisaydı da, hə? Bizdə bəli aktrisa işləyib, mənim kurs yoldaşım olub. İnsta da bir oxumuşum və teatrada mən gətirmişəm onu o vaxtı. Yaxşı, sizin əlaqələriniz necə? İndi var mı Antalya'ya ya, nə vaxtsa getdiniz mi, gördünüz mü? Yox, yox, mən heç, ümumiyyətlə heç Antalya'ya getməmişəm, heç vaxtı. Bu bir, ikincisi Xumar xanımı da görməmişəm. Elə o vaxtdan Xumar xanımla əlaqələrin kəsilib. Kəsilib, bəli, bəli, əlaqəm yaxşı yoxdur. Yaxşı, Xumar xanımın həyat yoldaşı da aktyor idi, yoxsa? Yox, həyat yoldaşı səhv eləmirəm. Həbisi rejissor idi də, rejissor. Rejissor? O vaxt rejissor yox, deyəndə. Yox, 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 onun həyat yoldaşı tamam başqa işlə işləyirdi, yox. O çoxdan olub, yadımda deyirik. Başqa işlə işləyirdi yoldaşı. Aydındır, aydındır. Rəhman bəy, çox təşəkkür edirəm. Sağ olun, sağ olun. Mən çox istəyirəm ki, Xumar Quliyeva da bağlansın. Onun da fikirlərini eşitmək istəyirəm həmən Mahirlə bağlı. Çünki Mahirlə yaxın olanlardan biri də və özünüz də gördünüz ki, bu insanları, yəni bu sənət adamlarını Xumar xanım və rəhmətlik Zöhrə xanım aparıb o toya. Deməli, onlar Mahirə daha yaxın olubdular. Xumar xanım təhdid elədiyinə görə deyib ki, 30 ilin də şirkət rəhbəriyəm. Yəqin ki, Antalya'da şirkət rəhbəridir. Bəli, bəli, mesajlar da var. Bu axtarışa da etiraz eləyib. Mesajlarında da bəli, təhdid eləyir. Xoş gedəm xanım, siz də deyirsiniz ki, ondan açıqlama gözləyirəm. Yox, niyə ki, indi Xumar xanımın nə əlaqəsi var burada? Onunla çörək kəsibsə, ailəvi dost olubsa, bəli. Bəlkə biz verdiyi bir məlumat. Başa düşürsün. Bu adamlar onu ittiham eləmir ki, i̇ttiham o qadın eləmir. Nəsə eləyib. Biz onu hədələmirik. Sadəcə onu... o bizi üzr istəyir, o bizi hədələyir. O mənim bacımı hədələyir. O hədələyir. Yəninizə görə deyirəm də. Siz dediniz bəli, ki, özür, mən bazıma mesaj atıb, dedik ki, mən 30 il şirkət rəhbəriyəm, mən Bakılı qızıyam, mənə heç kimi sinirlənməz. Mən də burada ona deyirəm ki, biz, mən qardaşımı axtarmağa gəlmişəm, biz demirik ki, odur. Sadəcə ona yaxınıdır. Niyə təhdid edir? Biz qaranlıq qalırda niyə görə etiraz edirik? İşimlə, ölümlə işdən hədələyir, ölümlə hədələyir. Nə danışır? Mən inanmıram o qadın söylüyor. Amma xoş gedəm xanım, mənim bir etirazım da bacıyadır. O videoda necə sinəsinə döyürdü. Daşa mənim şəkilimi yapmışdır. Bəli, bəli, bəli. Mən bacımı bilirəm, 10 gündə Allahım dostu. Bir dəqiqə növbə ilə danışaq da. Yəni, mən başa düşə bilirəm, o çox sinəsinə döyürdü, o çox deyirdi ki, ay, şəkil qoyulsun, başdaşı qoyulsun, belə, elə. Və bütün bunların, yəni, İslammışın yağışdan nə qorxusu, qaradan o tərəfə rəng yoxdur, adam qardaşlarını axtarır və özü də kövrəlirdi, mənim, ağlayırdı. Mənim özür istəyirəm, o bizdən hədəliyirdi, deyirdi ki, sənin yerdə qalan üç qardaşın, mən bilirəm nə işdən məşğuldur, özür istəyirəm, dörd qardaş, yəni, ancaq üçünün adını çəkir.
Deyirsiniz, bilirəm siz nə işlə məşğulsunuz. Sizin nəsə qara işiniz var ki. Xeyr, xeyr. Biz ondan nədən qorxub bacınız? Əlbəttə ki, yoxlatsın da. Bizim gözəl dövlətimiz var. Dövlətimizin də gözəl qoyduğu qanunlar var. Baxın, mən bir daha xatırladım. 97-ci ildə müəmmalı şəkildə Venusa dostu Fuad tərəfindən. Fuad qızıl alveri ilə məşğul olan bir insan olubdu. Böyük pullar sahibidir Mahir. Türkiyədə şirkəti, restoranı, firması olduğu deyilir. Və günlərin bir günündə Fuad onu inandırır ki, Vilnius-dəki adamlarla aranı düzəltmişəm. Söhbət varlı və zəngin Vilnius-da yaşayan və nə bilim yeraltı, yerüstü dünyanın nümayəndələrindən gedir. Biz səninlə aranı düzəltmişik. Dur gedək. Gedir, Fuad Bakıya dönür. Həmən toydan Mahir yoxa çıxır. Yaxşı, Mahir yoxa çıxandan sonra Fuad gəldi mi? Soruşdunuz mu ki, mənim qardaşım inandırıb aparmışdı? Çünki mən uşaq idim, elə yaşımda bilmirdim. Qardaşlarımdan soruşurdum ki, gedəyin ora. Baxın, mənə konkret sözü dinən. Fuad gəldi mi o qapıya? Yox. Gəlib atanla, ananla görüşdü mü? Heç vaxt. O vaxtı gəlmiyor. Sizin qarşınıza çıxıb, dedi mi ki, mən bunu öz əlimlə aparıb toyda kimə vermişəm? Xeyr, heç kim də maraqlanmadı. Siz də maraqlanmadınız? Xeyr. Qardaşlar maraqlanmalı idi. Mən maraqlanası deyil. Mən deyirəm ki, Xumar xanımla yaxşı bağlayaqdayıq. Bəlkə də Xumar xanımın özünün də bu hadisədə bildikləri var, çəkindikləri var. Bəlkə ona görə. Deyir ki, bizə kömək eləsin. Bir dəqiqə kömək eləsin. Əlbəttə ki, mən inanıram ki, o da kömək edər əgər bildiyi bir varsa. Ona görə Xumar xanımdan xahiş edirəm, efirə bağlansın. Bu arada əziz tamaşaçılar, bizim aksiyalarımız var. Jale xanım Qarayeva 19-22 sentyabr Azərbaycanda olmayacaq. Ona görə bütün nevroloji, panik atak, baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsindən əziyyət çəkənlər doktora müraciət edin indidən. Çünki 19 dediyim kimi 22 sentyabr Bakıda olmayacaq. 050-363-10-02 doktorumuzun Jale xanımın əlaqə nömrəsidir. Sən axtaramın adından zəng edənlər, ümumi müayinələrə xüsusi indirimlər var. Xəqani doktorun yanında aksiyalarımız var. Həftənin 5 günü zob xəstəliyi ilə bağlı Xəqani doktora müraciət edin. Bakıdadır. Əziz Gəncə əhli 18 sentyabr Gəncədə, 19 sentyabr Mingəçevir, 25 sentyabr Lənkəran, 26 sentyabr Salyanda olacaq. Ona görə nə edirsiniz? Elə bu dəqiqə doktora zəng edin. 050-603-81-82 əlaqə nömrəsidir. Aytən Sonsuz Suq mərkəzində aksiyalarımız var. 10 il, 20 il, 30 il uşaq olmayan və ağır ginekoloji xəstəlikləri olanlar var. Müraciət etsinlər doktora. 050-455-82-82 əlaqə nömrəsidir. Nigar Sultanovanın yanında bizim aksiyalarımız var. Qeyd edeyim ki, əl, üz baxımı, botoks istəyənlər, göz ətrafı, ağız ətrafı, qırışlara yox demək istəyənlər. 051-444-0017 Nigar Sultanovanın əlaqə nömrəsidir. Bu aksiyalar sizin üçün də artıq həkimlər efirimizdədir. Yetər artıq, başlayaq. Nəysə, keçək. Deməli, bağlantı varmı Xumar xanımla? Mahir İldırım qardaşları. 7 il, deməli, Mahirdən sonra İldırım gəlir Azərbaycana. Deyir ki, mən qardaşımı tapmayınca Vilniusdən geri dönməyəcəm. Ondan həmən gedir və sonra İldırım da yoxa çıxır. İldırım necə yoxa çıxır? İldırım da axırıncı dəfə orada onun bir oğlu var idi. Ona xəbər gəlir ki, oğlun suda boğulur. Suda boğulub. İldırım da həmin oradan çıxandan sonra İldırımdan həmin vaxtdan xəbər olur. Yaxşı, oğlu həqiqətən suda boğulub. Bəli, bəli, boğulub. Yoldaşı da Almaniyada yaşayır. Onunla əlaqəmiz var bizim. Yəni suda niyə uşağın neçə yaşı var imiş? Üzr istəyirəm. O yoldaşınla mən danışırdım. Yoldaşı deyirdi ki, oğlum dostu olub ikisi bir yerdə. Oğlu batanda deyilmiş ki, mənə köməklə suda mənə batırırlar. Yəni o oğlu deməli onda İldırım Mahirin izinə düşür. İldırım Mahirin izinə düşür. Bəli, bəli. Mahirin kim tərəfindən yoxa çıxarıldığını bilir. Və bunu bilən insanlar İldırımı yoxa çıxarır. İldırımı yoxa çıxaran qrup onu oğlu ilə vurur. Maalesef, çox təəssüf ki, oğlunu da öldürürlər.
İldırımı da yoxa çıxarırlar. Və beləcə ailədən kimsə Mahiri axtarmasın deyə. İllər sonra ailə sən axtarama müraciət edir. Xoşqədəm Hidayət qızı bununla bağlı Latviyaya gedir və bu dəfə Xoşqədəm Hidayət qızına təhdidlər gəlir. Mən çox istəyirəm ki, efirə gəlsin bacı da, qardaşlar da. Qorxmağa ehtiyac yoxdur. Bacı da, qardaşlar da, sizin iki laydı var qardaşınız gedibdir. Kimdən qorxursunuz? Nəyiniz var qaranlıq? Qardaşların səhətləri icazə verir. Nəyiniz var? İtirəcək nəyiniz var? Siz iki nəfər yox, üç nəfər itirdiniz. Qardaşlarınız və qardaşınızın balasını. Nə üçün? Milyonlar. Mahiri yoxa çıxaranlarla bağlı ildırım öyrənir və bir məlumatı da verir. İllər sonra Mahirin qardaşına Adnaklasnikdə bir nəfər yazır. Yazır ki, Nigeriyadadır qardaş. Çox böyük pullar var. Gəl bura, həmən pulları sənin adına keçirək. Düzdür? Qısa bir aradan sonra davam edəcək. Amma mən cavab verməliyəm. Gəl bura, Günelə. Günel 24 ildən sonra anasını axtarır. Heç vaxt üzünü görməyibdir. Çox böyük əziyyətlər çəkib və qeyd edim 2010-cu ildə anası da onu axtarıb. Amma burada Kseniya da var. Mən xüsusilə də xaricdən gələn qızlarımızı o axtarışla bağlı çox sevirəm. Onları özümüzünkü sayıram. Mən düşünürəm ki, onlar bizim bir parçamızdır. Kseniya, xoş gəlməsən. Kseniya babasını axtarır. Kseniya babasını axtarır və ona da xəbərim var. Kseniya, buyur. Mən çox üzr istəyirəm. Kseniya öz qohumu ilə birlikdə gəlib. Xoş gəlmişsiniz. Ən əsəbi vaxtımda gəlmişsiniz. Çox üzr istəyirəm. Mən işimi hədsiz dərəcədə çox sevdiyim üçün bəzən insanlar... Mən həmişə deyirəm ki, mənim rəhbərliklərim çox xoşbəxtdirlər. Çünki mən heç vaxt onlara əsəb gətirmədim və onları hər zaman ətrafa yaxşı göstərdim. Onları əsəbləşəndə belə mən onların əsəbliyini öz üzərimə alırdım, deyirdim mənə. Belə işçilərin də qədrini bilmək lazımdır. Yəni, mənim kimi. Və mənim Günelim. Kseniya xəbər verəcəm, çünki Kseniya ən az anası ilə birlikdə idi. Nənəsi ilə birlikdə idi. Amma Günel o qədər böyük əziyyətlər çəkibdir ki, əziz tamaşaçılar. Buradan bütün valideynlərə deyirəm, övladlarınızı egonuzun, ambisiyanızın qurbanı etməyin. Boşanmaq ola bilər. Çalışın ailəni qoruyun, qoruya bilmirsinizsə, öz oyunlarınıza uşaqlara alət etməyin. Təəssüf edirəm ki, Günel, 24 ildən sonra mən sənə xoş xəbər verməyəcəyim. Mən sənə deyəcəyim ki, anan artıq bu həyatda yoxdur. O, 2015-ci ildə ağır xəstəlikdən dünyasını dəyişir. Dünyanın ən bədbəxt qadını deyə bilərəm. Taleyi gətirməyibdir. Qardaşları, bacıları böyük ailə olubdular. Ailəsindən bir qızının olduğunu gizlədibdir. Və ikinci dəfə ailə vurub, o ailədən də ayrılıb və nəhayət ata evinə gəlir və bu dəfə qardaşı onu
ata evindən götürüb Bakıya gətirir, bir dükana düzəldir işə və 43 yaşı var, hələ də ailə qurmayıbdır. Bütün ömrünü qardaş bacıya həsr edir. Ona görə mən öncə o qardaşı alqışlayıram. O öz bacısına bütün həyatını həsr edir. Və bacısından qalan yadigar qızı digər ailəsindən bəxti gətirməyən digər ailəsi də var da. O qızını öz övladı kimi böyüdür. Toyunu, cehizini, hər şey. Amma adətən deyirlər ya, xala ana yarısıdır. Xalan səndən imtina etdi, qızım, xalan gəlmədi. Hər kəs imtina etsə də, səndən imtina etməyən biri var. Dur, sən burada dur. Sənin qarşına çıxan öz doğma bacındır. Bir kəs sana 24 ildən sonra xala imtina etdi. Hər kəs, bütün qohumlar, mən təşəkkür edirəm bacıya, minnətdaram. Ürəyi, qəlbi 24 ildə məhv olan, köməksiz, əzilən, döyülən bir bacım, bir qardaşım, bir dayım, bir anam olacaq, saçımı sığallayacaq deyən. Biri nəhayət ki, onun qarşısına çıxdı. Uşaqlarınızı oyunlarınızın qurbanına çevirməyin. Qızlarınızı xüsusi ilə qoruyun. Bəli, Günel çox tərbiyəli və əxlaqlı bir qızdır. Amma olmayaydı elə, olaydı belə. Etməyin. Ayırmayın analardan, ayırmayın atalardan, ayırmayın qardaşı bacıdan, bacını bacıdan, bacını qardaşdan. Nə qədər deyəcəyik? Nə qədərdir? 15 ildir, 15-ci mövsümdür. Eyni sözləri təkrar edirəm. Yarılan ekmeğin bu suyudu. Gözüm yaşarıyor, yüreğim yanıyor. Hüseyniya, o səhnə. 24 il 24 il Kseniya 24 il anadan ayrı düşüb. Körpəykən ananın əlindən alınıb və ata tərəfindən alınıb. İndi sevinirsənmi ki, sənin ananı heç olmasa nənənin əlindən almayıbdılar. Ən azın buna şükr edirsənmi ki, mənim anamı nənəmdən ayırsaydılar, nələr baş verərdi? Не знаю. Страшная вещь. Çox. Çox həqiqətən də dəhşətdir. Sən özün anasan da, övladın varmı? Sən ana olarkən, Kseniya, yəqin ki, aha, ana olacaqsan. İnşallah. Только планирую. Только планирую. Olacaq. Planlayır hələ. İnşallah olacaq.
Günel. Ne olur birbirini eline bırak. Ben şey ne olursa olsun. Sen ananla büyümüşsün kızım. Ama Günel ana görmüyor ki. Günel'e ana ol. Bacı ol. Hala ol. Dayı ol. Hayır ederim seni. Yarılan ekmeğin bu suydu. Gözün elinden sık sık için. Yaşarıyor yüreğim. Ağlamamak için. Sen aktarıram dememe için. Sabah kaldığımız yerden devam edecek. İldırım, Mahir kardeşleri ve Ksenia. Allah emanet olun. Xüsusi sponsor Medera Hospitalı. Sponsorlar nevroloq doktor Jalya Qarayeva, uzman doktor oftalmoloq Cahit Şahbazov, Aytan Sonsuzluq Mərkəzi, zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, həkim kosmetoloq Nigar Sultanova və Nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğunda səni axtarırama baxdınız.